Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanlı tələbə dünyanın ən məşhur universitetinə 100% təqaüdlə qəbul olunub. Bu barədə Lent Aza Universitetə qəbul olan Zülfiyə Kişiyeva özü məlumat verib. O, dünyanın ən önəmli universitetlərindən hesab edilən Stanford Universitetinə daxil olduğunu və 85 min dollar təxminən 145 min manat təqaüd alacağını bildirib. Xaçmazda anadan olmuşam. Ailəm Bakıya köçdüyü üçün təhsilimi Gənclik İstək Liseyinə davam etdirmişəm. İstək Liseyi bağlandıqdan sonra isə Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasına getdim. Bu ilin yayında oradan məzun oldum. Bu ilin noyabrında isə özüm tək olaraq Stanford Universitetinə müraciət etdim. Beləliklə, dekabrın 17-si qəbul xəbərimi aldım. Qeyd edim ki, mən 100% təqaüd ilə qəbul oldum. 85 min dollar alacağım.